Dünən Tovuzda yaşanan olayın xüsusi bir səbəbdən baş verdiyini düşünmürəm. Bu sözləri Axaraza Amerika Birleşmiş Ştatları Dövlət Katibinin keçmiş müşaviri Paul Goebel ermənilərin Tovuz istiqamətində təxribatını şərh edərkən deyib. Ekspertin sözlərinə görə bunu xüsusilə bir hadisə ilə əlaqələndirmək əvəzinə daha çox tərəflərdən birinin digərinin reaksiyasını yoxlamaq cəhdi kimi qiymətləndirmək lazımdır. İndi mühüm olan hər kəsin baş verənlərə necə reaksiya verəcəyidir. Əgər istər Bakı, istərsə də İrəvan Moskvanın mövqeyini dəyişdiyinə dair nəticə çıxarsa, vəziyyət ya tez sakitləşəcək, ya da bir neçə il əvvəl gördüyümüz toqquşmalar səviyyəsinə yüksələcək. Goebel'ın sözlərinə görə bu məsələdə əsas diqqət ediləsi məqam Türkiyənin deyil, Moskvanın dedikləridir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zıngrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.